Hər vaxtınız xeyir, ATV Aktual efirdədir. Nazirlər Kabineti yanında operativ qərargah insanların çoxdan da gözlədiyi qərarı açıqladı. İyulun 1-dən ölkədə toyların və nişan mərasimlərinin keçirilməsinə icazə verildi. 50 nəfərə qədər insanın iştirakı ilə keçirilən mərasimlərdə yalnız maska kifayət etsə də, 50 nəfərdən 150 nəfərə də qonaq dəvət edilərsə, peyvənd və ya immunitet pasportu tələb olunacaq. Toy mərasiminin təşkili ilə bağlı restoran sahibləri icazə.e-govaz portalından icazə almalıdır. Qonaqlarımızla belə bu mövzuda söhbət edəcəyik. Qonaqlarımız millət vəkili, eyni zamanda həkim Müşfiq Məmmədli, həmçinin Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyevdir. İlk növbədə istərdim, Müşfiq müəllim, sizdən başlayaq. Toylara icazə verilməsini cəmiyyət uzun müddətdir gözləyirdi və bu müəyyən məhdudiyyətlər çərçivəsində də olsa icazə cəmiyyəti kifayət qədər müsbət rezonans doğurdu. İstərdim bu məqama toxunaq. Bu qərarı mümkün edən amillər hansılar oldu? Bu qərarı mümkün edən amillər bizim koronavirusla apardığımız mübarizə və Azərbaycan dövlətinin və Azərbaycan dövlətinin başçısı cənab Prezident İlham Əliyevin bu sahədə atdığı addımlar və bu sahəyə cavabdeh olan qurumların əlaqəli şəkildə fəaliyyəti bizim bu uğurumuza gətirib çıxartdı. Bilirsiniz ki, Azərbaycan pandemiya prosesinin başladığı ilk dövrdən etibarən çox ciddi şəkildə mübarizə tədbirləri aparıldı. Bura koronavirus epidemiyasının yayılmasının qarşısının alınması, sonra koronavirus xəstələrinin müalicəsi istiqamətində ölkə başçısının atdığı addımlar və ölkə səhiyyə sisteminin pandemiya ilə mübarizəyə səfərbər olunmasından başladı. Sonradan isə aktiv şəkildə həm bu proseslə mübarizə, o cümlədən də vaksinasiyada bizim öncü, aparıcı ölkə olmamız koronavirusla mübarizədəki bu effektiv tədbirlərin görülməsinə və bu nəticələrin alınmasına gətirib çıxardı. Biz əgər bir il bundan öncəki epidemik vəziyyət analiz etsək, 6 ay bundan öncəki epidemik vəziyyət analiz etsək və indiki ölkədəki epidemik durumu analiz etsək, nə qədər müsbət dinamikanın olduğunu və yoluxmaların sayı şəklində, xəstəxanalarda xəstələrin sayı şəklində biz bu uğurun şahidi olarıq. Bununla birlikdə təbii ki, dövlətin ən mühüm funksiyalarından biri ondan ibarətdir ki, bütün görülən tədbirlər hesabına insanların həyat şəraiti yaxşılaşsın və insanların həyatının keyfiyyəti artsın. Bu baxımdan da dövlətimiz və ölkə rəhbərinin başçılığı altında bu istiqamətdə adımlar atılır. Bu adımlardan biri də insanların həyatının rahatlaşmasından ötürü yumşalılma tədbirlərinin operativ qərargah tərəfindən elan olunması. Amma burada bir nüansı mən diqqət etmək istəyirəm. Bu adımlar nə birdən-birə, nə də kəskin şəkildə yox, mərhələli şəkildə, epidemioloji vəziyyətə uyğun şəkildə atılmağa başlandı. Belə ki, bilirsiniz ki, artıq son bir ay ərzində bir neçə dəfə məhdudlaşdırıcı tədbirlər həyata keçirilmişdir. Son iki aya diqqət yetirsək isə çox böyük məhdudlaşdırıcı tədbirlərin aradan qaldırılması istiqamətində, yumşaldılmalar istiqamətində addımlar atılmışdır. Bu addımlardan da dediyiniz kimi ən vacibi və insanlarımızın da, seçicilərimizin də davamlı şəkildə müraciət etdiyi millət vəkilləri tərəfindən də bu məsələ həm ümumi bizim ictimai məkanda, mediada, o cümlədən Milli Məclisdə də bu məsələlər qaldırılırdı və həqiqətən də operativ qərargah tərəfindən də Nazirlər Kabineti tərəfindən də çox çevik reaksiya verildi və epidemioloji vəziyyətə uyğun şəkildə artıq toyların, digər şənlik tədbirlərinin keçirilməsi istiqamətində yumşaldılmalar həyata keçirilməyə başlanacaq deməli ayın 1-də. Və bundan öncə isə bilirsiniz ki, həm ictimai nəqliyyatda, metroda olan proseslərin tənzimlənməsində, məhdudlaşdırıcı tədbirlərin aradan götürülməsində və açıq məkanda maska deməli məhdudiyyətinin aradan qaldırılması və s. yumşaldılmalar da atıldı. Biz yumşaldılmaların daha da geniş spektri əhatə etməsinin tərəfdarıyıq. Ancaq bununla yanaşı bir qədər ölçülüb biçilmiş və analiz olunmuş davranışlar sonraki pandemiya ilə mübarizədə daha bizim başqa risklərlə və sürprizlərlə qarşı-qarşıya olmamağımızı bir növ stimulə edir. Biz buna diqqət yetirsək digər ölkələrə, ətrafımızdakı ölkələrə, qonşu ölkələrə, baxın, Rusiyada artıq yoluxmaların sayında bəzi artım templəri müşahidə olunur. Xüsusən çox təhlükəli olan Hindistan ştammının yayılması bu riski bir qədər də artırır. Bu baxımdan, dediyimiz kimi, Azərbaycan dövlətinin atdığı addımlar mərhələlidir, ölçülüb biçilmişdir və epidemioloji vəziyyətində bu durumda olması atılan addımların, görülən tədbirlərin düzgün istiqamətdə olduğunun bir göstəricisidir. Qida Təhlükəsizliyi Agentliyi nəzarət aparan qurumlardan biri kimi müəyyən olunub bu qaydalara. Maraqlıdır ki, nəzarət tədbirləri əsasən hansı istiqamətdə aparılacaq? Çox sağ olun, sualınız üçün. Şüməl də qeyd etdiyi kimi artıq ölkədə aparılan
PVL'ləmə işinin effektivliyi və digər sahələrdə aparılan və adiyyatı dövlət qurumlarının bir-biriyilə koordinasiyalı işinin nəticəsidir ki, bugünləri yoluxmalarda azalmalar müşahidə olunur və bu da zəmin yaradır ki, bu sahədə müəyyən yumuşalmalar və açılışlar olsun. Qeyd edeyim ki, bu dövrə qədər də Qida Təhlükəsizlik Agentliyi tərəfindən məlum olduğu kimi ictimai yaşam müəssisələri fəaliyyət göstərirdi və agentlik tərəfindən ictimai yaşam müəssisələrində karantin rejimi qaydalarının və əks epidemik tədbirlərin icra vəziyyətinin yerində öyrənilməsinin monitoringi tərəfimizdən aparılırdı və hal-hazırda da operativ qərargah tərəfindən qəbul edilmiş qərarda da qeyd olunduğu kimi Qida Təhlükəsizlik Agentliyi tərəfindən monitoring tədbirləri aparılacaq və qoyulan tələblərin, yəni əks epidemik tələblərlə bağlı qoyulan tələbləri Qida Təhlükəsizlik Agentliyi tərəfindən nəzarət olunacaqdır. Qərarda göründüyü kimi burada çalışacaq heyət COVID-19 pasportuna malik olmalıdır. Həmçinin burada çalışacaq heyət tibbi maskalardan, qoruyucu vasitələrdən istifadə etməlidir və Nazirlər Kabineti 160 nömrəli qərarıyla təsdiq edilmiş ictimai yaşam məsələlərində koronavirus infeksiyasının profilaktikası dair göstərişlərin yerində icra vəziyyəti əməkdaşlarımız tərəfindən monitoring aparılacaqdır və nəzərdə tutulub ki, şallıq evlərində qərardan da göründüyü kimi 5 gün əvvəl bu müraciət olunacaqdır və əməkdaşlarımız tərəfindən yerində monitorlara start veriləcək. Bildirim ki, Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən ictimai yaşam müəssisələrində koronavirus infeksiyasının effektiv idarə edilməsi məqsədi ilə hər bir ictimai yaşam müəssisəsi məsul şəxsləri müəyyən edilməlidir, məsul şəxs təyin etməlidir və həmin məsul şəxs gələn qonaqları, həmçinin də mərasimdə iştirak edən, daha doğrusu ictimai yaşam müəssisələrinə gələn qonaqları və orada çalışan işçi heyəti daim koronavirus infeksiyasının, yəni karantin rejimi tələblərinə bağlı məlumatlandırmalıdır və qərardan da göründüyü kimi burada məsuliyyət ictimai yaşam müəssisələrinə yanaşı, həmçinin də tədbiri keçirən şəxslər daşıyırlar və belə deyək ki, qərarda göründüyü kimi həmin məsul şəxslərin, ictimai yaşam müəssisələrinin məsul şəxsləri həmçinin də tədbiq edən şəxslərin məsuliyyət daşıyırlar və qoyulan tələbləri ciddi şəkildə yerinə yetirməlidirlər. Bu, onların üzərinə düşən məsuliyyətdir. Sözsüz ki, Qida Təhlükəsizlik Agentliyi tərəfindən də qərarın icrası məqsədi ilə monitorinqlər aparılacaq. Siz qeyd etdiniz ki, monitorinqlər aparılacaq. Nəzərə alsaq ki, ölkədə və bölgələrdə, paytaxtda bölgələrdə kifayət qədər çox sayda şadlıq sarayı var. Bu monitorinqi aparmaq üçün hər bir şadlıq sarayına şəxsən sizin nümayəndələriniz gedəcəkmi? Yoxsa bu müəyyən bir belə deyək ki, təsadüfi seçmə yolu ilə həyata keçirilir? Qaydalar təsbit olunub, yəni qaydalar təsdiqlənib və hər bir ictimai yaşam müəssisəsi bilməlidir ki, bu qaydalardan, bu tələblərdən kənara çıxmamalıdır. Və nəzərdə tutulub ki, harada şahıs belə deyək ki, şənlik evlərində bu mərasimlər keçiriləcəkdir. Ora bizim əməkdaşlar ezam olunacaqdır, belə deyək ki, şənlik başlayana qədər, yəni toy başlayana qədər. Orada olan əks epidemik tədbirlərlə bağlı şallıq evlərini marifləndirəcək, onlara tövsiyələrini verəcəkdir. Məlumat üçün bildirim ki, agentlik tərəfindən ictimai yaşam məsələn rəhbərlərinə hər həftə əməkdaşlarımız tərəfindən təlimlər keçirilir, bu özü də ictimaiyyətləşdirilir və dediyiniz kimi, ümumiyyətlə, Respublika üzrə 9000-ə yaxın ictimai yaşam müəssisəsi fəaliyyət göstərir. Şallıq saraylarda təqribən 500-ə yaxın şallıq saray fəaliyyət göstərir və agentliyin əməkdaşları tərəfindən hansı şallıq saraylarında toylar olacaqsa orada monitorun aparması nəzərdə tutulur. Nüşüt müəllim, 150 nəfərə qədər olan toy mərasimlərində COVID pasportu, yəni peyvənd pasportu daha doğrusu tələb olunacaq və ya immunitet pasportu. Amma bəzi hallar var ki, insanlar koronavirus xəstəliyini keçirib, lakin immunitet peyvənd pasportları ala bilmirlər. Zamanında test verməyiblər, sistemə daxil edilməyiblər, yaxud müəyyən başqa problemlər ortaya çıxır. Bu insanlar neynəsinlər və hara müraciət etsinlər? Burada bu problemləri iki qrup ayırmaq olar. Biri sırf texniki səbəbdən, dediyiniz kimi sistemə daxil olunmaması və bundan sonra həmin insanların problemlərlə qarşı-qarşıya qalması. Təbii ki, burada müxtəlif bu nüanslar vardır bu problemin
yaranmasında. Onunla əlaqədar olaraq ilk növbədə bağlı olduqları ilkin səhiyyə xidmətinə müraciət etməlidirlər və ilkin səhiyyə xidmətinin bağlı olduğu müvafiq səhiyyə qurumu bu istiqamətdə araşdırmaları aparıb vətəndaşa dolğun məlumat verilməlidir. İkinci məsələ ondan ibarətdir ki, evdə heç bir kəsə müraciət etmədən simptomsuz, yüngül simptomlu bu xəstəliyi keçirənlər və heç bir test nümunəsi götürülməyən insanlar. Burada təbii ki, insanın özünün yəni bu istiqamətdə atmadığı adımlar nəticəsində belə problemlə qarşı-qarşıya qalır. Amma nəzərə alsaq ki, həmin vaxtı belə bir gözlənti yox idi ki, bu immunitet pasportu ilə məsələn toya getmək olacaq. İnsanlar onu düşünməmişdilər. Yəni təbii ki, bunun səbəblərini araşdırmadan prosesi izah edirik. Yəni bu prosesdən də insanların müəyyən bir istiqamətdə çıxmalıdırlar ki, dediyiniz kimi həm bu tədbirlərdə iştirak edə bilsin və yaxud səyahətə gedəcəksə səyahət imkanından yararlana bilsin. Burada bir qədər elmi yanaşmaya diqqət yetirməliyik. İstər yoluxmuş insanlar müəyyən bir müddət keçəndən sonra, burada hətta elmi araşdırmalar da aparılmışdır ki, yoluxaraq sağalmış insanların təzədən vaksinasiya prosesində antitel səviyyəsi ölçüldükdə ilk yoluxmadan deməli yoluxmadan peyvənd olunmuş insanların antitel səviyyəsini müqayisə etdikdə ikinci qrupda olan insanlar, yəni birinci qrupda olan insanlar yoluxmuş, sonradan vaksinasiya olmuş insanlarda antitel səviyyəsi daha yüksəkdir və daha dayanıqlı immunitet formalaşır. İkinci bir sual meydana gələ bilər ki, həmin insanların məsələn 3-4 ay bundan öncə yoluxmuş insanın vaksinasiya olunmasında bir narahatçılıq, bir problem var mıdır? Aparılan araşdırmalar onu göstərmişdir ki, burada heç bir məhdudiyyət yoxdur. Yəni insan rahatlıqla gedib vaksinasiya oluna bilər. Vaksinasiya olunduqdan sonra dayanıqlı immunitetin formalaşması meydana gəlir. Heç bir əlavə təsir də meydana gəlmir. O zaman başqa bir sual meydana çıxa bilər ki, yəni o zaman yoluxaraq sistemə düşmüş insanla digər insan arasında hansı ki xəstəliyi keçirmiş, özü fikirləşir ki, bu xəstəliyi keçirib. Ancaq burada subyektiv amil vardır. İnsan fikirləşir ki, o xəstəliyi keçirmişdir. Ancaq onun xəstəliyi keçirib keçirməməsini təsdiq edən bir fakt, amil yoxdur. Nə özü üçün, nə tibb müəssisəsi üçün. Bu zaman insanın vaksinasiya olunması daha məntiqə uyğun addımdır. Vaksinasiya olunaraq, yəni dediyimiz kimi, həm immunitetin dayanıqlı hala gətirir, həm də əlavə bir təsir yoxdur. Yəni təhlükə yaradacaq bir durum yoxdur. Çünki başqa bir halda biz ehtimallar üzərinə addımlar atmış oluruq. Bəs antitel analizi verib və yüksək antitellərə malik olduğunu sübut edən bir arayış əldə edərsə, buna görə immunitet pasportu əldə edə bilərmi? Hal-hazırda bizə verilmiş təlimatlarda, yəni bu istiqamətdə dövlətin idarəici strukturlarının verdiyi təlimatlarda antitel göstəricilərinə görə immunitet pasportunun verilməsi kimi bir addım yoxdur. Yəni burada artıq vaksinasiya həmin o prosesdən çıxma yoludur. İkinci məsələ dediyimiz kimi insanların texniki səbəbdən bu proseslə qarşı-qarşıya qalması isə hansısa bir texniki səbəb, kimisə məsuliyyətsizliyi ucbatından və s. olmuşsa artıq orada müvafiq səhiyyə qurumlarına müraciət edərək bu aradan qaldırılmalıdır. Elə biz də söhbətimiz əsnasında qeyd etdik ki, qaydalara görə icazə almalıdır restoran sahibləri və bununla bağlı bizə Elektron Hökumətin İnkişafı Mərkəzinin nümayəndəsi, daha dəqiq isə Layihə İdarə Etmə Ofisinin müdiri Aynur Qurbanlı məlumat verəcək. Aynur xanım, salamlayırıq sizi. Salam. Aynur xanım, çox maraqlıdır insanlara ki, restoran sahibləri İcazə Qovaz portalından necə icazə alacaq və bu zaman toyu təşkil edən, belə deyək ki, toy sahiblərinin üzərinə hansısa məsuliyyət düşürmü? Bəli, Nazirlər Kabinetinin 22 iyun 2021 tarixli, 2021-ci il tarixli 177 nömrəli qərarına əsasən orada toy sahibi ilə məkan sahibi arasında iltizamnamə sənədinin imzalanması nəzərdə tutulubdur. Bununla bağlı ilk öncə qeyd eləmək istərdim ki, toy sahibi, daha doğrusu məkan sahibi tərəfindən, mühür səlahiyyətli şəxs tərəfindən ilk öncə icazə.e.gov.az saytı vasitəsilə sistemə giriş olunur. Burada mühür səlahiyyətli şəxs tərəfindən sistemə ilk öncə giriş olunur və həmin şəxs tərəfindən əməkdaşlarının icazələri sistemə daxil olunur.
Müvafiq qərarda qeyd edildiyi kimi bu əməkdaşların icazəsində sırf hansı əməkdaşların icazəsi qeyd olunubsa, həmin şəxslərdə COVID-19, yəni əməkdaşların COVID-19 pasportunun olması 80%-dən çox təşkil olunmalıdır ki, həmin şəxslər tədbirlərin təşkilinə icazə verilsin. Qurum tərəfindən əməkdaşlar haqqında məlumatlar daxil edildikdən sonra artıq növbəti mərhələdə həmin əməkdaşın, qurumun daha doğrusu əməkdaşlarının 80%-dən yuxarı olduqda həmin quruma səlahiyyət verilir ki, tədbirin təşkili üçün məlumatları daxil eləsinlər. İlk öncə tədbirlərin qeydiyyatı bölməsi var ki, həmin hissəyə daxil olduqda məkan sahibi tərəfindən obyekt haqqında məlumatlar əks olunur. Bu obyekt haqqında məlumatlar dövlət vergi xidməti tərəfindən bizə təqdim olunur. Əgər burada onun məkan sahibinin obyektləri haqqında hər hansı bir məlumat olmadıqda, məkan sahibi bu zaman dövlət vergi xidmətinə müraciət etməlidir. Əgər məlumatlar hər şey qaydasındadırsa, artıq növbəti mərhələdə məkan sahibi tərəfindən zallar haqqında məlumatlar daxil edilməlidir. Zallar haqqında məlumatlar daxil edildikdə artıq hansı obyektdə yerləşdiyi, zalın adı, zalın sahəsi, qonaqların tutumu nə qədərdir onunla bağlı məlumatlar daxil edilir. Növbəti mərhələdə zalları qeydiyyatdan keçirdikdən sonra artıq tədbirə 5 gün qalmış məkan sahibi tərəfindən tədbirin qeydiyyatı həyata keçirilir. Tədbirin qeydiyyatı necə nəzərdə tutulur? Bu zaman məkan sahibi tərəfindən sistemə daxil olur, tədbirlər bölməsindən yeni tədbir kimi daxil edir, tədbirin başlama vaxtı, bitmə vaxtını qeyd edir. Eyni zamanda gələcək qonaqların sayı haqqında məlumatları qeyd edir və bu məlumatlar 150 üzərinə aşmamalıdır. Həmçinin toy sahibi ilə məkan sahibi arasında imzalanmış iltizamnamə formasını PDF versiyada artıq sistemə yükləyir. Bundan sonra daha sonra aidiyyatı məlumatlar monitoring olunması üçün qərarda nəzərdə tutulduğu kimi Daxili İşlər Nazirliyinə, Qida Təhlükəsizliyi Agentliyinə, eyni zamanda Dövlət Vergi Xidmətinə real vaxt ərzində məlumatlar təqdim olunur. Bu sistem artıq nə vaxtdan aktiv olacaq, Aynur xanım? Sistemin aktiv olması 26 iyun tarixindən planlaşdırılır. Qısa vaxt ərzində yəni təqdim olunacaq. Təşəkkür edirik. Çox sağ olun ətraflı məlumatınız üçün. Buyurun. Əkbər müəllim, maraqlı bir məqam ortaya çıxır. Toy mərasimlərində maska taxmağın məcburi olduğu hallar var və biz də bilirik ki, Azərbaycanda toylarda yəni yemək mütləqdir. Bu halda necə olacaq? Sadəcə içəri girərkən maskada olması kifayət edirmi? Qərardan da göründüyü kimi 50 nəfərdən 150 nəfərə qədər toy mərasimi keçirilirsə, o zaman COVID pasportu və ya immunitet pasportu tələb olunur. Bu cür mərasimlərdə maska taxılması tələb olunmur. Lakin burada nə tələb olunur? Burada çalışan, xidmət göstərən personal maskadan taxmalıdır, qoruyucu vasitə əlcəkdən istifadə etməlidir, digər qoruyucu vasitələrdən istifadə etməlidir. Lakin 50 nəfərə qədər olan belə deyək ki, mərasimlər isə sırf qeyd etdiyimiz kimi İctimai yaşam məhsələrinə dair koronavirus infeksiyanın profilaktikasına təlimata uyğun həyata keçirilməlidir. Sözsüz ki, ictimai yaşam məhsələsinə gedən şəxslər yemək yeyirlər, içki içirlər və s. və o zaman maskadan istifadə olunmamalıdır. Sadəcə, ictimai yaşam məhsələri bilməlidirlər ki, sıxlıq normalarına ciddi şəkildə riayət etməlidir. Məsələn, hər hansı restoranlar üzrə, məsələn, Nazirlər Kabinetinin 237 nömrəli qərarına əsasən, restoranlarda adam başına düşən sahə 5-dən 108 kvadrat metr müəyyənləşmişdir. Yəni, normativ sənədlə nəzərdə tutulmuş qonaq sayını 2 dəfə azaltmaq lazımdır. Məsələn, qonaq zalı 100 nəfərli isə 50 nəfər qonaq qəbul etməlidir. 50 nəfərli tədbir keçirə bilər. Və burada da sıxlıq normaları gözlənilməklə, hər masada 6 nəfər əyləşməklə və s. Ona görə də biz əgər o maska məsələsinə gəldikdə, insan, burada belə bir məqam var da, yəni bizim vətəndaşlarda, sahibkarlı subyektlərdə bilməlidirlər ki, bu tələblərə riayət etməliyik hamılıqla. Bir ictimai qınaq da formalaşmalıdır burada və hamılıqla buna riayət etməliyik ki, bu yoluxmaların sayına bu təsir etməsin, yoluxmaların sayını effektiv idarə etmək mümkün olsun və gələcəkdə növbəti
açılışlara, belə deyək ki, növbəti yumuşalmalara getməyə zəmin yaratsın, imkan versin. Bir məqamı da istərdim dəqiqləşdirəsiniz. Bütün bu qaydalar həm açıq havada, həm qapalı məkanlarda keçirilən toylar. Bəli, bəli, nəzərdə tutulub. Müşfiq müəllim, qərarda qeyd olunur ki, 150 nəfərdən artıq insanların iştirakı ilə toyların keçirilməsi hələ qarşıda baxılacaq. Sizcə bu müsbət tendensiya bizdə davam edərsə, xüsusilə vaksinasiya tempi bu cür davam edərsə, növbəti yumşalma yaxın görünür mü? Vaksinasiya tempi artdıqca, yəni immuniteti formalaşmış insanların sayı artdıqca, təbii ki, yoluxma riski də azalır. Xüsusən qarşıdakı isti ayları, ultrabənəfşəyə şüalarının aktivliyini biz nəzərə alsaq, təbii ki, yoluxmaların sayındakı artım gözlənilmir. Ancaq burada yenə dediyimiz kimi artımda ən təhlükəli məqam ondan ibarət ki, təmasların sayının artması. O baxımdan da bu təmasların sayı artarkən, əgər insan immuniteti formalaşmış insandırsa, xəstəlik hesabına, yoluxma hesabına və yaxud vaksinasiya hesabına əldə etmişdirsə bu immuniteti, o zaman risk faktoru azalır. O baxımdan insanlarımızın vaksinasiyada yaxından iştirak etməsi çox mühümdür. Dövlət bunun üçün bütün imkanları həm səfərbər etmişdir, həm də imkanları vətəndaşa təqdim edir. Bu baxımdan həm də ictimai fəallıqda daha yaxından iştirak etməkdən ötürü artıq bu bizim günümüzün bir reallığıdır. Vaksinasiyada biz yaxından iştirak etməliyik ki, həm özümüzü risklər baxımından sığortalayaq, həm də ictimai fəallıqda yaxından iştirak edək. Bura həm də 18 yaşından yuxarı insanlarımızı da biz bura aid edirik ki, onlar da cəmiyyətin aktiv hissəsidir. Bu baxımdan biz qarşıdakı dediyimiz kimi həm mövsüm amilləri nəzərə alaraq, həm də yumşaldılmaların da bu templə getməsini, vaksinasiyanın bu templə getməsini, epidemioloji vəziyyətin yaxşılaşmasını nəzərə alaraq bu optimist proqnozu söyləyə bilərik. Ancaq dediyimiz kimi proses indi toyların keçirilməsinə icazə verilməsi, digər şənliklərin keçirilməsində yumşaldılmaların həyata keçirilməsi bir qədər amma riskləri də qarşı-qarşıya gətirir. O baxımdan bir ay, ay yarım kimi bir müddət ərzində bu proses analiz olunduqdan sonra, epidemioloji vəziyyət qiymətləndirildikdən sonra təbii ki, dövlətin də arzusu, dövlət strukturlarının da məqsədi ondan ibarətdir ki, insanlarımız daha rahat həyatı yaşasınlar, daha keyfiyyətli həyat yaşasınlar. O baxımdan da bu istiqamətdə də yumşaldılmaların olması gözləniləndir. Əkbər müəllim, istərdim sonda siz toya hazırlaşan insanlara bir tövsiyəniz, məsləhətiniz varsa, buyurun. Məsləhət və tövsiyə ondan ibarətdir ki, ictimai yaşam məsələləri bu dövrdə fəaliyyət göstərirdilər və monitorinqlər biz ilk başlayanda görürdük, nöqsanlar baş verir, nöqsanlar. Bu da sözsüz ki, yoluxma intensivinə də təsir edir. Tövsiyəmiz və ondan ibarətdir ki, operativ qərargah tərəfindən qəbul edilmiş qərarın tələblərinə riayət etsinlər. Bəzən görürsünüz, bizə də sual verirlər ki, 200 nəfər olsa qonağımız nə tədbir olacaq və ya 250 nəfər olanda nə olacaq? Tələblər bundan ibarətdir. Peki, tələbləri bir daha xatırladasınız. Mən ona gəlmək istəyirdim. Yəni, bu tələblərin pozulması artıq karantin rejim qaydalarının pozulmasıdır. Və bu da inzibati məsuliyyət yaradır. İnzibati xətalar məcəlləsinə əsasən, bu karantin rejim qaydalarının pozulmasına əlaqədar vəzifəli şəxslər 4000 manatdan 5000 manata qədər, hüquqi şəxslər 5000 manatdan 11000 manata qədər cərimə sanksiyası tətbiq edilir. Burada məsələ bəzi biz ictimai yaşam məsələlərində yoxlamalar aparanda əfsuslar olsun ki, bəzi ictimai yaşam məsələləri bunu qeyri-adekvat qarşılayırlar və zənn edirlər ki, burada məqsəd cərimə sanksiyalarını tətbiq etməkdən ibarətdir. Xeyr, əsla. Burada məqsəd koronavirus infeksiyasının yayılmasının qarşısının alınması və şu mənimdə qeyd etdiyi kimi dövlət orqanlarının bir-biri ilə koordinasiyalı şəkildə işləməyin nəticəsidir ki, biz bu günləri yoluxma intensivliyinə nəzarəti təşkil edə bilirik. Toy mərasimləri, şənlik mərasimləri el adətləridir, eldən gələn bir adətlərdir. Ona görə də bu tədbirlər elə bir şəkildə həyata keçirilməlidir ki, növbəti risklər yaratmasın, daha əksinə, daha da biz yumuşalmalara gedə bilək, ona zəmin yaratsın. Məsləhətimiz, tövsiyəmiz ondan ibarətdir ki, qoyulan tələblərə riayət etsinlər. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Minnətdaram. Sağ olun. ATV Aktualdan bugünlük bu qədər. Yenidən görüşmə ümidi ilə hələlik.